Keçək digər bir sosial məsələyə, səhiyyə ilə bağlı bir xəbərimiz var. Əməkdaşımızın istərdim geniş ətraflı məlumatı olacaq. Aptek təşkilatları icbari tibbi sığortada iştirak etmək hüququna malik olacaqlar. Bu, Milli Məclisin Səhiyyə Komitəsində müzakirə edilən və parlamentin plenar iclasına tövsiyə edilən tibbi sığorta haqqında qanuna təklif edilən dəyişiklikdə öz əksini tapıb. Proseslə bağlı detalları əməkdaşımız Fidan Mədətova bizə çatdıracaq. Salamlayıram Fidan səni. Müəyyən bir mənada mən detalları çatdırdım tamaşaçılarımıza, ancaq istərdim ətraflı məlumatı səndən eşidək. Salam Aynur, bəli, icbari tipi sığorta çərçivəsində apteklərdən dərmanların necə alınacağı müəyyənləşir. Bununla bağlı detallı məlumatları, hansı ki sən az öncə müəyyən qədər anonsunu verdin, daha təfərrüatlı şəkildə sizlə bölüşməyə çalışacağım. Belə ki, aptek təşkilatları icbari tipi sığortada artıq iştirak eləyə biləcəklər. Bununla bağlı Milli Məclisin Səhiyyə Komitəsinin plenar iclasında tipi sığorta haqqında qanuna təklif olunan dəyişikliyi də öz əksini tapıb fikirlər. Qeyd eləyək ki, layihəyə əsasən icbari tipi sığortada iştirak eləmək istəyən aptekdər qanuna uyğun şəkildə müraciət eləyəcəklər və onlarla müqavilələr bağlanacaq və sığorta olunanlara apteklər tərəfindən ambulator şəraiti istifadə olunan dərman vasitələrinin buraxılmasına yalnız icbari tibbi sığorta üzrə məlumat bazasına ötürülən reseptlər əsasında yol veriləcək və təbii olaraq burada icbari tibbi sığortanın həmin apteklərin qarşısına qoyduğu müəyyən şərtlər də var. Şərtlərin nə olduğunu da sizə çatdırmağa çalışsam, belə ki, sığorta olunanların hüquqları sırasında aptek təşkilatını seçmək və pozitiv siyahıya daxil olan dərman vasitələri ilə təmin olunmalarını tələb eləmək, buraxılan dərman vasitələrinin qiyməti, şərti, kompensasiya məbləği, həmçinin dərman vasitələri haqqında qanuna uyğun olaraq digər məlumatları aptek təşkilatları aptek təşkilatlarından tələb eləmək kimi hüquqları da var. Şərti kompensasiya məbləği isə pozitiv siyahıya daxil olan dərman vasitələrinə görə sığorta ödənişinin həyata keçirilməsi üçün bu qanunda nəzərdə tutulan qaydada müəyyənləşdirilən məbləğ olacaq. Pozitiv siyahıya daxil edilən dərman vasitələrinə görə sığorta ödənişi müvafiq icra hakimiyyəti orqanının müəyyən elədiyi orqan tərəfindən müəyyən edilən şərti kompensasiya məbləğinə əsasən ödəniş həyata keçiriləcək. Pozitiv siyahıya daxil olan ekvivalent dərman vasitələrinə görə eyni şərti kompensasiya məbləği ödənilməsi də həmin qaydalar sırasındadır. Hələ ki çatdıracağımız informasiyalar bundan ibarət idi. Söz yenidən sizdədir, Aynur. Təşəkkür edirəm Fidan, ətraflı məlumatı bölüşdüyün üçün.